Türkiye Ali Məhkəməsinin baş prokuroru Bəkir Şahin ve Azərbaycanın baş prokuroru Kamran Əliyev, Fəxri Xiyabanı, Ümumili Lider Heydər Əliyevin ve Akademik Zərifə Əliyevanın məzarlarını ziyaret ediblər. Baş prokurorluğundan verilən məlumata görə, Şəhidlər Xiyabanına gələn qonaqlar Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olan qəhrəman vətən övladlarının xatirəsinə ehtiramlarını bildirib, məzarları üzərinə gül dəstələri qoyublar. Həmçinin Şəhidlər Xiyabanında Azərbaycanın ərazi bütövlüyü uğrunda həlak olmuş şəhid türk əsgərlərin xatirəsinə ucaldılmış türk şəhidliyi abidəsi, Qazi Mustafa Kemal Atatürk'ün şərəfinə Bakıda ucaldılmış abidə ziyaret edildi. Səfər çərçivəsində nümayəndə heyəti İçəri şəhərdə UNESCO-nun Ümumdünya İrs siyasına daxil edilmiş tarixi memarlıq abidələri ilə tanış olublar. Eksponatlar barədə qonaqlara ətraflı məlumat verilib. Səfər zamanı qonaqlar Hərbi Qənimətlər Parkında da olub. Qeyd edək ki, mayın 30-u Prezident İlham Əliyev, həmçinin Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri Adil Qara İsmayloğlunun başçılıq etdiyi nümayəndə heyəti ilə də görüşüb. Görüşün sonunda nazir dövlət başçısına barış nişanəsi olaraq qılınc hədiyyə edib.